Like qoyanda maaşlarını kəsirdilər. Və yaxud deyirdilər ki, baxın ha, Rafael çıxır danışır, çox şey danışır. Deyən yoxdur, düz danışır. Danışır, danışıram bəli. Çünki eşidən yox, dinləyən yox, sayan yox. Danışmalıyam da. Nə oldu? Rafaelin limon kimi belə suyunu sıxanda, dünya Avropa çempionatı olanda deyəndə ki, dizim ağrıyır, deyirlər, "Ə, sən yerlisən, dağlısan, Azərbaycanlısan, sənin qanun Azərbaycanlı, sən döyüşməlisən." Mən razıyam. Və çıxırdıq bir ayaqla bir dənə də döyüşü durduq. İstər Avropa çempionatı olsun, istər dünya çempionatı olsun. Bir gün dedim ki, və ayağıma dərman lazımdır, dərmanın pulun lazımdır, iynəsi. Federasiyadan mənə nə cavab oldu? Bunun Ülvi müəllimə heç bir aidiyyəti yoxdur. Mənə dedilər ki, Rafael, bezdirmisən sən də. Və dünyanın bir nömrəli idmançısına Rafaelə bugünkü gün deyirlər ki, bezdirmisən, bəs də nə qədər iynə vurmaq olar? Mən robotam. Mən nə istəyirəm? Mən deyirəm ki, mənə maşın alın, mənə ev pulu verin. Ayağım zədəlidir. Bunu iynəni vurum ki, hambal kimi işləyim də. Onda deyən yox idi. Hamı deyir, amma şeydir, Avropa oyundan 150 min pul qazananda, İslam oyunlarından 150 min pul qazananda, Olimpiyadan 300 min pul qazananda deyirdilər ki, şey eləyək, ortalığa bir dənə şey eləyək, ora pul ataq, hamıya verəcəyik. Bəs mən yarışa hazırlaşanda hamı hardaydı? Sözlə demək lazım deyil. Rafael, biz sənin arxandayıq. Biz sənin yanındayıq. Bugünkü mən yan yörəmə baxanda mən o insanları görmürəm. Yəni bu bir mənalıdır. Heç kim məndən inciməsin. Mən demirəm ki, mən bu günləri karatəyə gəlsəm, VKF-i mənə həvalə eləsələr və bir ilə mən dünya çempionu. Yox, mən də çalışmalıyam, mən də işləməliyəm. Mən mənəm mənəm demirəm ki, mənəm məndən başqa məşqçi yoxdur. Yox, düzdür. Dünyada bir nömrəli idmançıyam. Məşqçi fəaliyyətim çox az olub. 11 ay baş məşqçi olmuşam mən. O zamanlar olmuşam ki, yığma komandanın 18-21 yaş qruplarında olmuşam və 11 ay ərzində bir dənə dünya çempionu, 2 dənə Avropa və bir dənə də Avropa üçüncüsü xanımlar arasında 11 aya bu qədər rezultat vermişəmsə, bu nəyisə bildirir və mən hər zaman idmançı olaraq necə üstündə çalışırdımsa, indi də mənim Qara Brilliant klubum var və orada tələbələrimin üstündə, yəni tələbələrimin arxasında, tələbələrimin yanında dururam. Maddiyyatdan düzdür, biraz çətinliyimiz var, amma ki, əlimdən nə gəlirsə bir dost kimi, yoldaş kimi, mən də bir valideynəm bugünkü gündə, çünki mənim də balalarım var, amma əlimdən nə gəlirsə mən tələbələrimə öyrədirəm.